Salamlar vaxtınız xeyir. TV xəbərin saat 12 buraxılışını Rəmiz İdrisoğlu'nun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarla tanış olaq. Hər kəs bilməlidir ki, bugün Azərbaycan ordusu istənilən vəzifəni icra edə bilər. Prezident İlham Əliyev. Dünya Azərbaycanlılarının zəfər qurultayı. Şuşadan təfərrüatlar ETV Xəbərdə. Xudafərin və Qız Qalası stansiyalarının elektrik enerjisi ixraca da yönəldiləcək. ETV Xəbərin Cəbrayıldan reportajı. Rusiya-Ukrayna müharibəsi 59 gündür ki davam edir. İtkilər artmaqdadır. Braziliyanın paytaxtı Rio-de-Janeiro'da ənənəvi karnaval başladı. Təfərrüatla tanış olaq. Biz Cənubi Qafqazı faşizmdən xilas etdik. Ancaq hələ də Ermənistanda bəzi dairələr və dünya erməniliyi, xarici ölkələrdə yaşayan ermənilər bizi hədələməyə çalışırlar. Ancaq hər kəs bilməlidir ki, bugün Azərbaycan ordusu istənilən vəzifəni icra edə bilər. Bunu Prezident İlham Əliyev Şuşa şəhərində Dünya Azərbaycanlarının 5-ci qurultayı Zəfər qurultayında çıxış edərkən deyib. Dövlət başçısı bildirib ki, Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq. Şuşada keçirilən qurultayın çox böyük tarixi mənası var. Bugün Azərbaycan yeni dövrə qədəm qoyub. Biz 30 il işğal edilmiş ölkə kimi yaşamışıq. Bu bizim üçün çox ağır idi. Mənim üçün prezident kimi, hər bir vətəndaş üçün, sizin üçün, xaricdə yaşayan azərbaycanlılar üçün. Biz bilirdik ki, bu məğlubiyyətin heç bir real əsası olmamışdı. Sadəcə olaraq 90-cı illərin əvvəllərində Azərbaycanda baş vermiş hadisələr, hakimiyyət uğrunda gedən müharibə, milli, həyanət, satqınlıq və digər bədəməllər bax, bu vəziyyəti yaratmışdır. Və biz bilirdik ki, biz layiqik bu qələbiyə, bilirdik. Və bir də demək istəyirəm, çıxışımın əvvəlində mən bunu dedim, mənim üçün prezident kimi başçı vəzifəm ölkəmizi gücləndirmək və ərazi bütövlüyümüzü bərpa etmək. Və sizin üçün də çox çətin idi. Çünki sizin yaşadığınız ölkələrdə erməni diaspor təşkilatları var. İndi siz ermənilərlə istər-istəməz hansısa ünsiyyətdə olursunuz, görüşürsünüz ya da ki, haradasa tədbirlərdə bir yerdə olursunuz. Mən başa düşürəm ki, sizin üçün çox ağır idi bu dövr. Ancaq bugün vəziyyət tam başqadır. Bugün alnımız açıqdır. Bugün üzümüz gülür. Bugün başımız dikdir. Və həmişə belə olacaq. Əminəm ki, bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq. Azərbaycan dövləti qalib dövlət kimi əbədi yaşayacaq. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq və heç kim heç vaxt bu torpaqlardan bizi tərpədə bilməz. Şuşa! Yaşasın Qarabağ! Hamımız birlikdə Qarabağ Azərbaycandır! Torpaqlarımız işğal altında olarkən hər gün, hər birimizin nitqində Şuşa sözü səslənib. 44 günlük vətən müharibəsində düşmənə qarşı əks hücum əməliyyatlarına başlayanda da ön cəbhədə olan hər bir əskərin, arxa cəbhədə olan hər bir vətəndaşın qəlbi Şuşa ilə dönüb. Vətən müharibəsində qələbəmizdən sonra bugün böyük məmnuniyyətlə artıq ayaq basdığımız doğma Şuşadan dünyaya səslənirik, qalib azərbaycanlı kimi. Dünya azərbaycanlıları Şuşada zəfər qurultayındadır.
Biz post-münaqişə dövrünə qədəm qoysaq da təəssüflər olsun ki, Ermənistan tərəfindən müxtəlif sahələrdə revanşist duyğulu, revanşist niyyətli insanlar öz fəaliyyətlərini davam etdirməkdədirlər. Bu günləri beynəlxalq informasiya məkanında öz imkanlarından və insarçı bəzi beynəlxalq media orqanlarının imkanlarından istifadə edərək ölkəmizə qarşı qara və çirkli kampaniya aparırlar. Ona görə də bizim diaspora təşkilatlarımızın qarşısında fəaliyyət göstərdikləri ölkələrdə məhz Azərbaycan həqiqətlərinin yenidən təqdim olunması və ermənilərin bu işğal dövründə törədikləri vandallıqlar haqqında da məlumatların daha dolğun şəkildə təqdim olunmasına yenə də bir ehtiyac vardır. Mən bir il əvvəl Xarı Bülbül Festivalı zamanı burada olmuşam. O zaman hələ şəhərdə Azərbaycan oğullarının öz torpaqlarını azad etmək üçün apardığı döyüşlərin apavası var idi. Və mən deməliyəm ki, burada bütün dünyadan olan həmvətənlərimizin toplaşdığı məkanda hamımıza Prezident İlham Əliyevin nitqi təsir etdi. Həm Azərbaycan əhalisi üçün, həm də dünyada yaşayan Azərbaycanlılar üçün bu çox vacibdir, Şuşa səfəri və biz çox xoşbəxtdik ki, məsələn, 3 il əvvəl ağlımıza belə gəlməzdi ki, bir gün biz burada zəfər qurultayı keçirdərik, ya da bura ayağımız dəyər. Üzeyir Hacıbəylinin yenidən qurulan heykəlidir. Bu xalça muzeyidir və rəsm qalereyası, hansı ki tarixi Kərvansarayda, Ağa Mirsəyev oğlunun Kərvansarayında yerləşir. Bundan başqa hazırda biz Mədəniyyət Nazirliyi ilə birlikdə imarət kompleksinin bərpası haqqında artıq danışıqlara başlamışıq. Qeyd edək ki, Zəfər Qurultayının ikinci günüdür. Bugün Azərbaycan diasporunun fəaliyyəti müəyyənləşdirəcək mühüm sənədlər qəbul ediləcək. Həmçinin Dünya Azərbaycanlıları Əlaqələndirmə Şurasının yeni tərkibi müəyyənləşiləcək. Hazırda isə diaspor nümayəndələrinin tərtif olunma mərasimi keçilir. Hal-hazırda elə əməkdaşımız Nərmin Salmanova bizimlə canlı bağlantıdadır. O bütün təfərrüatları özü bizə çatdıracaq. Salam Nərmin, buyur, artıq söz sizdədir. Xeyr olsun Ramiz, Dünya Azərbaycanlılarının 5-ci qurultayının hazırda bağlanış mərasimi keçirilir. Təltif olmaq mərasimi ilə başladı. Belə ki, bir qrup şəxs prezidentin fəxri diplomu ilə, həmçinin əməkdar elm xadimi və Azərbaycan diasporunun inkişafında xidmətlərinə görə orden və medallarla təltif olunur. Sizin də qeyd etdiyiniz kimi, Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının yeni tərkibi müəyyən olunacaq. Aydın Kərimov çıxış edib Azərbaycan Respublikası prezidentinin Şuşa rayonundakı xüsusi nümayəndəsi. O, Şuşada aparılan bərpa və quruculuq işləri barədə məlumat verdi. Həmçinin qeyd etdi ki, Şuşanın təmir bərpası baş plana əsasən mədəni irsin qorunması prinsipi ilə həyata keçirilir. O, həmçinin bu qurultayın diasporumuzun daha fəal olmasına və sıx birləşməsinə təkan verəcəyini də bildirib. Belə, bu saata çatdırmaq istədiklərimiz bu qədər. Qarşıdakı buraxışlarda həm təltif olunanlar barədə bizim məlumatımız, onlarda müsahibələrimiz olacaq və video material təqdim edəcəyik. Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Nərmin, gözləyəcəyik. Xoş oldu sizi Şuşadan görmək. Enerji təminatı üçün böyük potensiala malik Xudafərin və Qızqalası hidroqovşaqları və su elektrik stansiyaları layihələrində də işlər davam edir. Bu layihələrin icrası sayəsində həm müxtəlif ərazilərin enerji təminatı öz həllini tapacaq, həm də mövcud və yeni kənd təsərrüfatı təminatlı torpaqların suvarılması mümkün olacaq. İşğaldan azad olunan Cəbrayıl rayonu, daim uca zirvələrdə dalğalanan bayraq və o bayraq altında sərhədlərimizi qorumaq üçün and içmiş sərhədçilərimiz. Onlar həm də İranla sərhəddə olan su elektrik stansiyalarına nəzarət edir. Arazın hər iki tayında işlər yekunlaşmaq üzrədir. Xudafərin hidroqovşağının təməli illər əvvəl qoyulsa da, 1-ci Qarabağ müharibəsi səbəbindən bu layihəni reallaşdırmaq mümkün olmayıb. Amma 44 günlük müharibədən sonra ordumuz Qarabağı azad etdi. Bununla da layihə qaldığı yerdən tamamlamağa başlayıb. Araz çayı üzərindəki Xudavərin su elektrik stansiyasının ümumi gücü 200 megavat təşkil edir. Bunun da 100 megavatı İran İslam Respublikasının payına düşür. Ümumi su həcmi 1.6 milyard kubmetrdir və Azərbaycanda su həcminə görə 3-cü yeri tutur. Təbii ki, Mingəçevir və Şəmkir hidroqovşaqlarından sonra hər iki hidroqovşağı və su elektrik stansiyasını bərabər şəkildə qiymətləndirməliyik. Çünki birini digər olmadan təsəvvür eləmək biraz çətindir. Yəni, iki layihə bir yerdə planlaşdırılır və həyata keçirilir. İkisinin hər bir yeri birlikdə əhəmiyyəti təbii ki,
il ərzində 358 milyon kilovat saat elektrik enerjisidir. Bu enerji ilk növbədə işğaldan azad edilmiş ərazilərin yaşıl enerji ilə təmin olunmasına imkan verəcək və orada iştirak edəcək. Hər iki layihə istismara verildikdən sonra buradan Naxçıvana da elektrik enerjisinin verilməsi nəzərdə tutulur. Həmçinin İran İslam Respublikası və Türkiyəyə elektrik enerjisinin ixracı da planlaşdırılır. Xudafərin hidroqovşağından bir qədər ara məsafədə yerləşən Qız Qalası hidroqovşağına üst tuturuq. Burada da işlərin əsas hissəsi görülüb. Xudafərin və Qız Qalası hidroqovşaqlarında elektrik avadanlıqları quraşdırıldıqdan sonra su elektrik stansiyaları fəaliyyətə başlayacaq. Ümumilikdə hər iki stansiya birlikdə 280 megavat gücündədir. Bunun 140 megavatı Azərbaycanın payına düşür. Hidroqovşağın həzmi, su həzmi nəzərdə tutulur 56 milyon kubmetrdir. Uzunluğu təqribən 12-14 kilometrdir ki, bu ümumiyyətlə iki hidroqovşağın arasındakı məsafə təqribən 13 kilometrdir. Bu hidroqovşaq vasitəsilə suvarma suyunun götürülməsi nəzərdə tutulur. Artıq gördüyünüz kimi İran tərəfindən layihələndirilib və tikinti işləri aparılır kanal üzrə. Hidroqovşaqların istismara verilməsi nəticəsində Azərbaycan tərəfində 252 min hektar mövcud. 12 min hektar isə yeni kənd təsərrüfatı təyinatlı torpaqların suvarma suyu ilə təminatı mümkün olacaq. Bu isə ərazidə kənd təsərrüfatının inkişafı üçün əlavə imkanların açılması deməkdir. Ceyhun Səbahətdin oğlu Sərxan Daşdəmirov, İTV Xəbər. Davam edirik. Rusiya-Ukrayna müharibəsinin növbəti günü şiddətli döyüşlər gedir və itkilər var. Rusiya Müdafiə Nazirliyinin operativ taktika aviasiya tərəfindən bir gecədə 26 hərbi obyektin vurulduğu açıqlanıb. Ukrayna Prezidenti Volodimir Zelenski isə xalqa müraciətində vətəndaşlara, hərbi tərəfdaşlara, hərbi yardıma görə təşəkkürünü bildirib. Ukraynanın şərq zonasında şiddətli döyüşlər davam edir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından bildirilib ki, Rusiya qoşunlarının ən böyük fəallığı Slobojanski və Donetsk istiqamətində müşahidə olunur. Məlumata əsasən son sutka ərzində Ukraynanın Donetsk və Luqansk vilayətlərində Rusiyanın 8 hücumu dəf edilib. Nəticədə 9 tank, 18 zirehli texnika, 13 avtomobil texnikası və 3 artilleriya sistemi sıradan çıxarılıb. Rusiya Müdafiə Nazirliyi isə operativ taktiki aviasiyasının bir gecədə Ukraynanın 26 hərbi obyektini vurduğunu açıqlayıb. Onların arasında iki komanda məntəqəsi, habelə canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 21 məntəqə var. Taretski, Kamar və Bagatır qəsəbələri ərazilərində 3 raket və artilleriya silah ambarı məhv edilib. Ukrayna Prezidenti Volodimir Zelenski isə xalqa növbəti video müraciət ilə çıxış edib. O, Ukraynanın tərəfdaşlarına lazımi hərbi yardıma görə təşəkkür edib. Hər gün olduğu kimi, biz bugün də qoşunlarımızın silahla təmin olunmasına maksimum diqqət etməliyik. Bu, bizim üçün bir nömrəli vəzifədir və nəhayət, istədiyimizi bizə təqdim edən bütün tərəfdaşlarımıza minnətdarlığımı bildirirəm. Çünki biz bu silahla minlərlə insanın həyatını xilas edə biləcəyimizə əminik. Cəbhədə silahlar susmasa da danışıqlar da fasilə vermir. Aprelin 26-sında BMT-nin baş katibi Antoni Guterreşin Moskvaya səfəri planlaşdırılır. Bildirilir ki, Rusiya prezidenti Vladimir Putinlə görüş təşkil olunacaq. Bundan sonra aprelin 28-sində Guterreş Ukraynaya səfər edəcək. Baş katibin Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşü planlaşdırılır. Məsələn, mənim sizə bu saata çatdıracaqlarım. Bu qədər saat 15 buraxılışında yenidən görüşəcək. Efirimizi Seydiman yenilikləri davam etdirir. Həmkarım Elnur artıq studiyada da. Hər vaxtınız xeyirli olsun bir daha Elnur. Hər vaxtınız xeyirli olsun. Buyurun, hansı xəbərlər var? Azərbaycanlıq rəsmisi Şəhriyar Məmmədiyarov Norveçin paytaxtı Oslo'da keçirilən Çempionlar turu çərçivəsində növbəti turnirə qələbə ilə başlayıb. Bundan başqa Almanya Bundesligası və Türkiyə Super Ligasında növbəti tura start verilib. Daha ətraflı İTV idmanda. Uğur olsun. Təşəkkürlər.